Salam değerli Titanium'la YouTube kanalını izleyicilere her birini salamlayıram ve növbəti satışa çıxarılan mənzil haqqında sizlere məlumat vermək istəyirəm. Mənzil Nizami metro stansiyasının tam yanındadır. Zivər Bəyəhmin Bəyəf küçəsində yerləşir. Mənzil 17 mərtəbəli binanın 5-ci mərtəbəsindədir. Sahəsi 115 kvadrat metrdən ibarətdir, tam təmirlidir və əşyalı şəkildə satışa çıxarılıb. Mənzil haqqında tam məlumat verilir, siz video çarxıda görəcəksiniz və qiymətinə gəldikdə isə biz telefon vasitəsilə onu müzakirə edə bilərik və videonun sonunda mənzil haqqında və onun qiyməti haqqında da məlumat veriləcəkdir. Əgər sizin satışda olan obyektləriniz, evləriniz və yaxud mənzilləriniz varsa, bizə müraciət edə bilərsiniz və bunun satışını daha tez və effektli şəkildə həyata keçirə bilərik. Salam, dəyərli Titanium'la YouTube kanalının izləyiciləri. Bugün satışa çıxarılan mənzil haqqında sizlərə məlumat vermək istəyirəm. Mənzil Nizami metrosu, metro stansiyası ətrafında yerləşir, yaxındır. Mənzil 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 2 otaqdan ibarətdir. Mənzilin deməli otaqlarını sizə təqdim edirəm. Burada siz yataq otağını görürsünüz. Yataq otağından biz hamam otağına keçirik. Gördüyünüz kimi tam olarak təmirlidir. Yəni yaşayış üçün bütün şərait yaradılmışdır. Mətbəx. Sizin nəzərinizə çatdırıram mətbəxdə. Gördüyünüz kimi mətbəxin təmiri tam olarak həyata keçirilmişdir. Mətbəx mebeli yığılıb. Və bu gördüyünüz hol və qonaq otağı. Qonaq otağı da eyni qaydada, deməli tam olaraq təmirlidir, əşyalarla birlikdə satışa çıxarılıb. Qiymət məsələsinə gəldikdə biz bunu müzakirə edəcəyik və aşağıda deməli mən qeydiyyat aparıram və həmin qeydə sizlər qiymət məsələsini müzakirə edə biləcəyik. Hər birinizə uğurlar arzulayıram. Diqqətinizə görə təşəkkür edirəm.